Salam, baxırıq günün informatika suallarından 53-cü sualın izahına. Deməli, sualımız belədir. Python-a aid belə bir sualın nəsi verilmişdi. Gəlin proqramımıza baxaq. A dəyişəninə belə bir B sətri daxil edilib. B dəyişəninə A sətri və C bərabər AB. Aha, indi görək print necə bir ifadəni çapa verəcək. Bilirdik ki, printin daxilində əgər bir ifadə dırnaqda yazılıbsa, dırnaqları atacaq həmin ifadəni olduğu kimi çapa çıxardacaq. Əgər dırnağın xaricində, yəni dırnaqsız yazırsa, o zaman sözgedən bu A dəyişəninə müraciət edəcək. Gəlin bunu qısa bir proqram üzərində göstərim. Bax, misal üçün, belə bir yazı yazıram. A bərabər dırnaqda A, B də bərabər, misal üçün, 2 yazıram. İndi çox qısa bir şəkildə yazacağam. Dırnaqda A yazıram, ya da belə yazaq. Dırnaqda B yazıram. Printin daxilində. Vergül qoyuram, A yazıram. Gəlin görək bunun nəticəsi bizə necə alınacaq. Enter-i sıxıram. Baxın, nəticəmiz BA olur. Niyə? Çünki dırnaqda olan ifadənin olduğu kimi çapını çıxarır. Yəni, bu dəyişənə müraciət getmir. Ona görə bunu olduğu kimi çapa çıxarır. A-nın qiyməti də dırnaqda A idi. Gedir, həmin dırnaqda A-ya müraciət edir, həmin o A-nı gətirmiş olur. Sadəcə dırnaqlar atılır, çünki print dırnaqları bilirdik ki, çapa çıxarmır. İndi buna əsasən davam edək. Deməli, dırnaqda A-dan bir dənə A çıxacaq çapa və vergüldə bizdə sep və end funksiyaları verilib. Yadda saxlayaq, bir dənə sonuncu vergüldə bizdə end işləyir. Bura qədər bütün vergüllərdə sep işləyəcək. Yəni, sep öz daxilindəki elementini yazacaq. Bu vergüldə sepin daxilindəki element A yazılmış olur. Vergül daha sonra A-ya görə biz dəyişənə müraciət edəcəyik, yəni yazacağıq dırnaqda B-ni. Vergüldə yenə sep işləyəcək, A-nı yazacağıq. Daha sonra burada A plus B. Aha, baxın, bunun nəticəsi bizdə necə olacaq? A bizdə nədir? Dırnaqda B idi. Üzərinə gəlmiş dırnaqda B. Nəticə necə olacaq? 2 dənə B dırnağın daxilində. Və burada da print dırnaqları atdığına görə cavab olacaq B, B bu formada. Daha sonra vergüldə yenə sep işləyəcək, bir dənə A-nı çap eləyəcək. C-ni yazacaq. C-nin qiyməti A-B-yə bərabər idi. Vergüldə yenə sep işləyəcək, A-nı çap eləyəcək. Burada artıq A/n B yazılıb. Bu nə deməkdir? Bax, A-nı çap eləyəcək. Bizdə /n funksiyası növbəti sətr adlanırdı. Növbəti sətr. Buna əsasən A-nı çap elədik, /n-i gördük, düşürük növbəti sətrə. Növbəti sətirdə buradakı B-ni çap eləyəcək. Və artıq proqramın gedişatı bu növbəti sətirdən davam edəcək. Vergüldə yenə sep-ə görə A-nı yazacağıq və burada, baxın, bu da iki sətrin toplanmasıdır. Nəticə bizə AB-ni verir. Burada olacaq AB, daha sonra artıq sonuncu vergülə gəldik, çatdıq. Burada sep işləyəcək. Sepin daxilində nə var? BA var, yazırıq BA-nı və yenə /n-i görürük, düşürük növbəti sətrə. Növbəti sətrdə, baxın, bu A-nı çap eləyəcək, A-nı və yenə /n-i görürük, düşürük növbəti sətrə. Artıq kursor burada yanıb sönməyə başlayacaq və bizim çap əməliyyatımız bu formada həyata keçirilmiş olacaq. Gəlin Python-da yoxlayaq. Proqramı yazdıq, çalışdıraq, yaddaşda saxlayaq. Aha. Nəticəmiz, baxın, bu formada ekrana çıxmış olacaq. Gördüyünüz kimi, kursor artıq növbəti sətirdə yanıb sönməyə başlayır. Tam olaraq bizim nəticəmizlə eyniləşmiş olur. Bu qədər.